Mən 70-ci ildən burada yaşayıram. Mən indi qoca vaxtında istirahat yer istəyirəm. Mən burada ev tikməyə prodivəm. Bax, bu heyvə ağacının kötüyündən bax, böhrələnib. Bax, bu heyvə ağacı. Buyurun, baxın. Bax, bu tut ağacı. Dibinə çəkin, dibi kəsilib. Böhrə, sulamışıq böhrələnib də. Buyurun, orada da bax, o da tut ağacı. Bax, bax, o da hana. 11 dənə ağac kəsilib, o haqda da dokument var. Ekologiya Nazirliyi də qeydiyyat alıb bu 130 ağacı, skamekaları, bu iki kaçelini. İcra hakimiyyəti gətirib qoyub bura. Uşaqlarım da burada böyüyübdür. Mənim istədiyim bir dənə budur ki, mənim həyatımda, mən indi təqaüdçü adamam, əməyi veteranıyam, yaşlı qadınam. Mən o çıxanda, girəndə oturacaq yerim olsun. Bizim uşaqları oynatmaq üçün mən aparım Kranç Kruqa parka. Mən bu yaşımda işləyirəm özüm. Uşaqlar ağlayır məni parka apar, mən məcburam uşaqları başqa parka aparım. Nəyə görə ki, mənim evimin qabağında park olurlar, mən başqa yerə uşaqlarımı aparmalıyam. Cəmaat neynəməli? Harada axsaqqallarımız var, ağbirçəklərimiz var. Əyləşməyə indi pensiya çıxıb, harada əyləşsin, evdən bayra çıxmaz. Bugün sabah bina qaldıracaq görməyə, bir çıxmağa bir gün işığı da olmayacaq. Ancaq istəyirik ki, məhəlləmiz abadlaşsın. İndi mən özüm təqaüdçü qadınam, 45 il işləyəndən sonra. Mən də düşəndə məhəlləmdə oturmağa yerim olsun, nəvələrim də düşəndə oynamağa yer olsun. Başqa heç nə istəmirik. Bu 4 binanın arasında bina tikmək indi özünüz də baxın nə dərəcədə düzgündür. Köhnə bizim baba bağımız.